Salam, əziz və hörmətli bacı və qardaşlarımız, xoş gürdüyüz sizləri. Bu gün gedən həqiqət və batil cərəyanının mübarizəsinin açıq-aşkar şəkildə zuhur edən proseslərinin fonunda və Yahud protokolları layihəmizin çərçivəsində çox mühim və istisna olan bir məsələni sizin nəzərinizə çatdırmaq istəyirik. Və bunun da əsasında bu gün gedən proseslərə bir baxış edib qısaca bir təhlili sizlərin nəzərinizə çatdırmaq istəyirəm. Bir prinsip var da, özcəsinə quyu qazan, özü düşər. Biz bu gün yahud protokolları çərçivəsində o protokolun 12-ci maddəsi əsasında bu prinsipə nazar dəzi və nəzə siyonistlərin və siyonistə tərəf dayanan bəzi zəhillərin bu prinsipə özcəsinə quyu qazar quyu qazan özü düşər prinsipinə düçar olduqlarını isbat edəcəyik inşallah ki bunu biz keçmiş çıxışlarda dəfələrlə söz vermişdik. Deməli protokolun 12-ci maddəsinə keçmədən öncə bir sıra qısaca tarixi mərhələləri nəzərə saltdırmaq istəyirik. Əzizlər, bu dəfələrlə qeyd etdiyimiz kimi bu sionistlər illərdir mətbuatı, yəni medianı, məxususan dediyimiz kimi son 100 ildə, 120 ildə medianı əllərində saxlamaqla bir tərəfdən anglosaksonların da bunlara verdiyi dəstək və himayət vasitəsilə və digər tərəfdən dünya iqtisadiyatını da böy ölçüdə kontrolunu öz əllərində saxlamaqla məxusən də yenə də deyirəm protokollar yazılan vaxtdan bu tərəfə bu işləri görməklə dünya xalqlarını mədəni istismarda saxlamışdılar. Və bunu necə etmişdilər? Əvvəlki çıxışlarımızda qeyd etdiyimiz kimi zər, zur, təzvir və ya təhmiq, yəni cazibə, dünyəvi şəhvət, cəzb etmək, zur, dəf etmək, qorxu və təhmiq, axmaqlaşdırmaq və cahilləşdirmək e, prinsipi əsasında. Bu prinsip əsasında dünya xalqlarında özlərinə qarşı o xalqların özlərinə qarşı təhqir ruhiyyəsi, özünü təhqir ruhiyyəsi yaratmışdılar və buna görə də öz istəmlarını onlarda asanlıqla tətbiq edə bilirdilər. Onlar nə edirdilər? Guim adlandırdıqları insanlar, iradəsiz zəif olan və öz əlləri ilə yerləşdirdikləri hakimiyyətlər və onların qarşısında qərar verdikləri saхта müxaliflərinin əlilə bu xalqları siyasi, hərbi, e, iqtisadi və təhlükəsizlik baxımından bu xalqları blokadaya almışdılar, özlərindən aslı vəziyyətdə saxlamışdılar. Bu mədəni və modern investisiyaçı bundan danışmışdıq. Bunu həyata keçirmək üçün nə eddilər? Ən ideal variantlardan biri ki biz kapitalist liberalizm məsələsindən danışmışdıq. Azadlıq və inkişaf şüarları idi. İnsan cəmiyyətini robotlaşdırdın, onları sehirlədin zahiri bərbəzəylə, ondan sonra onların arasında zahiri azadlıq və inkişaf şüarını verirsən. Və bu tərəfdən də onlarda özünə inamsızlıq və özünü təhqir ruhiyyəsi çünki yaratdığına görə onlar azad heyvani azadlıq və inkişafı səndə görür. Yəni sionistlərdə görürdü iqtisadiyyat və qızıl da bunların əlində idi axı. Biz dəfələrlə bu ayəyə toxunmuşuq ki, bunlar ki azadlıq və inkişaf, yəni liberalizm prinsipini dünyada başladılar hakim etməyə bu aldatdıqları və özünü təhqir ruhiyəsi formalaştırdıqları xalqları özlərindən daha az, ə, ə, asan şəkildə özlərindən aşağı vəziyyətə salsılar. Bu ayəni dəfələrlə vurğulamışıq. Nəzətə Quran dəqiq toxunur. La telbisul haqqə bil batil. Bani İsrail barəsində. Haqqı batilla qarışdırmayın. Niyə? Wataktumul haqq. Haqqı cizlədəsiniz. Yəni <coughs> həqiqi azadlıq və inkişaf, yəni insan zəmiyyətinin insani azadlıq prinsipinin yerinə heyvanı azadlıqla insanları cazibə etmişisiz. 19-cu maddə də açıq-aşkar buna işarə vurur yahud protokollarında ki, e, burada belə qeyd edir ki, inkişaf, yəni devel development, sərhədsiz azadlıq mənasını zehinlərə gətirir. Sərhəd tanımayan, yəni bütün insani sərhədləri tapdalayan və hər növ məhdudiyyəti sındırır. Bu prinsip hər yerdə sidgələməsə də, ən azından fikri hərcmərcilikdə sidiq edir öz ölkəmizin bugünkü məxsusən gəovanlarımızın fikri təfəkkür tərzinə baxaq. Hər kəsin qayğısı yalnız və yalnız fiziki və maddə ehtiyaclarını təmin etməkdən ibarət olur. Onların yarattığı həm iqtisadi amillər, həm formalaşdırdı media vasitəsi ilə formalaşdırdıqları heyvani mədəniyyət, həm virtual həyat, aktual həyatın qarşısında Second Life bundan danışacağıq. Bütün bu amilləri və nüansları bir yerə qoyanda bir cəmiyyətin, məxusən də bir dəfə saidim, o cəmiyyət ki, o cəmiyyətdə məzhəbi, etnik baxımdan və mədəni baxımdan potensial digər cəmiyyətlərə nisbətən çoxdur Hüseyn məktəbinə, Şəhadət məktəbinə, Allahın pak fitrətinə daha yaxındırlar. Bu baxımdan bizim cavanlar daha qəbarıq bunların gözündədilər. İndi bunlar deyir development in shaf məna məhdud məhdudiyyət tanımır bu zehnlərdə bu məfhumu formalaşdırırlar və bu da fikri çaşqınlıqlar və hərzmərzlik çoxaldır bu liberalizm belə olan halda deyir hər kəs azadlıq yəni liberalizm təsavvuru ilə digərlərini ovlamağa məşğul olur cəngal qanunundan danışdıq keçən protokolun keçən maddəsindən danışdım beləliklə bu qarışıqlıqda bu cəmiyyət nə olur giriftar olur və hər kəs bir-birinə etiraz edir. Belə cəmiyyət zər, yəni şehvetlə allandığına və heyvani səviyyəyə səthə düşdiyinə görə, məxsusən fikri hərcmərzliyi baxımından öz kimliyini itirdiyinə görə və digər tərəfdən zûr, belə bir cəmiyyət öz azadlığını özünü təhkir ruhiyyəsi vasitəsilə başda oturan hökmranların o hökmranlardan aslı bilir diyə qorxur, zûr. Ona görə insana azadlığı zaman-zaman dalğalanıb cuqşa gələndə artıq bezib isyan etmək istəyəndə media dalğaları vasitəsilə də bunları qorxudurlar nə ilə həyvan azadlıqlarınızı əlinizdən alarıq. Bu fikir tərz təfəkkür sizə tanış gəlmirmi ki, illərdir, məxsusən Sovet dağılandan bu tərəfə. Elə ondan da əvvəl bizdə indi mərhələlərindən gələn çıxışda danışacağıq. Bizim yüksək potensialı olan xalqımızı bu manevrlərlə necə aldadırlar və propaganda və yaxud manipulyasiyalarla bizi necə aldadırlar? Hansı fikirlər bu gündə sizlərə bu tanışdır? Otur yeri işin olmasın. Bir dikət çörəyivi başınız al aşağı. Bu həm zərdir, yəni maddi bağlılıq, şəhvət və maddi azadlıq, heyvani azadlıq, həm də zurdur. Yəni bu maddi şehvetin, maddi menafeimin, maddi və heyvani azadlığımın əlimdən çıxacağından qorxmaq. Belə cəmiyyət axmaqlaşır, tərz təfəkkür baxımından düşür heyvan səthinə və heyvandan da aşağı səthə. Bu düşmənin istəyi idi ki, inşallah bu istəyərlərinə sonda yetişməyəcəklər. Amma bunlar İslam inqilabını bu dediklərimizin fonunda İran İslam Cumhuriyyətində yaranan İslam inqilabına düşmənçiliyin səbəbləri daha da aydın olur. Belə ki, baxın bunların prinsipini danışdıq necə cəmiyyətləri kontrol etdiyini və yahut protokollara əsasında danışdıq. İndi təsəvvür edin, belə bir media və iqtisadi blokada və hegemonluq və istismarın qarşısında dünya xalqlarının içərisindən bir kütlə qalxır ayağa. Bunlar bu hegemonların şeytani prinsiplərinin, kapitalist və liberalist prinsiplərinin qorşusunda baş qaldırır nə prinsipi ilə insanlıq və Allahu Əkbər prinsipi ilə. Yəni hər nə qədər böyük desən onun fövqündə Allahdır. <coughs> İllərdir hökmranlıq edən imperializmə qarşı deyirik baş qaldırdılar həm təfəkkür baxımından, həm də onun icrası baxımından. Belə ki, təfəkkür baxımından şuar bu olur ki, nə şərqi, nə gərbi, Cümhuriyyət İslamı. Yəni Nə, şərq təfəkkürü ilə biz yaşayırıq, təfəkkür və ideologiya baxımından. Nə igə strategiyası. İndi bəziləri, bir də görürsən, e, bəziləri də hətta bilə-bilə bu etiraz edirlər. Nə oldu? İran falan kəsindən əlaqəsi var bəhəmən. Strateji və siyasi baxım, diplomatik baxımdan əlaqə ayrı şey idi. Təfəkkür baxımından əlaqə ayrı şey idi. Buna bir misal olaraq bir məsələni qeyd edək, bu daha aydın olsun bizlərə. Cəmiyyət dedik, kiçik cəmiyyət modeli, məsələn, ailədə. Bir ailədə ola bilər ki 10 nəfər, məsələn bir insan var ata anı ilə bir yerdə. Bunların ola bilər ki üçünün təfəkkür tərzi və ideologiyası ayrıdır, beşinin ayrıdır, qalan ikisinin də ayrıdır. Amma bu demək deyil ki bunlar e, bir ictimai halında yaşamamalıdılar. Söhbət prinsipal məsələdən gedir. Prinsipal və ideoloji məsələdə də biz qeyd etmişdik Antiktonun kesincirin və digərlərinin zətn nəzərlərindən danışmışdıq. Bəs belə bir kütlələrin içərisindən aldanmış dünya kütləsinin içərisindən bir inqilab baş qaldırır. Təfəqqür tərzi nə şərqi nə qərbi, yəni ideoloji baxımdan biz nə şərqi qabul edirik, nə qərbini. Çünki bilirsiniz, 2-ci dünya müharibəsində şah zamanında İran orta mövqeyə tutdu. Neytral qaldı. Yəni nə o tərəfə, nə bu tərəfə. Amma biz demişik Nə o tərəfə, nə bu tərəfə, nə şərqin qar, nə şərqə güyə tərəf durdu Sovet, nə də qərbə tərəf durdu Amerika imperializmi. Amma nə oldu? Sonda bunların ikisi o şahın başını oynatdı. 2 dənə qütb. Bunların arasında mövqe neytral mövqe seçmək olmur. Bəs buna görə idi ki, bu tərəfdən də Allah Taala mövcud olan bir kütlə var idi ki, yüngül islami prinsiplər və ideologiyalar əsasında irəli getdilər. Bu şouarda həm həm də əməldə göstərdilər ki, əməldə məsələn Əmeyl inqilab edəndən sonra Tehranda məsəl casusluq rivasını Amerikanın yığmaqla özlərini göstərdilər. Bundan sonrakı mərhələ nə başladı? Ə, fiziki bunlara qarşı mübarizə 8 illik bilirsiz, mübarizədən danışmışıq və Daha sonra bunun da yanı yanında e, iqtisadi və media embargosu başladı İslam Cumhuriyyətinə qarşı. 8 il yarımından sonra bunları yığmağın mümkün olmadığını gördülər, başladılar iqtisadi və media embargosunu və sanksiyalarını 1-ə 100 artırmağa. Amma bunun da qarşısında yenə də İslami hökumət, İmam zamanı hökumətin müqəddəmləsini və zəminəsini yaratmaq hədəfi ilə qurulub deyə bu İslamı cümhuriyyət və İslam respublika ona görə də Quran mantiqinə əsasən ikinci mərhələdə nə etdilər? Başladılar Quranın 2 ayəsini əməldə göstərməyə. 1. Intaqullah ayəsi, əgər Allahın dediyinə oturub dursaz, nə olar? Yecən lakum furqana ya mahraca Allah hər çətin yerdən sizə qapı açar. 8 il yarım, əliylın 2 il idi inqilab olub, yenicə inqilab olmuş. Həm daxili munafiqlar 17 min İranlını şəhid elədilər, həm xaricdən sətlaman arxasında 80-dən çox imperialist qüvvələr dayandılar. Amma bu ayani, əməli formada təzahür etdirdilər İslam inqilabı və digər tərəfdən digər ayin bu ayinin əməli formada praktikasında digər ayəni təzahür ettirməklə kömək etdilər özləri özlərini Allahın izniylə. O da nə idi? Fəstəqim kəma umirt. Sən əmr olunan formada dayan. Sadəcə müqavimət kifayət etmir. Bəzən niyyət çox mühümdür, hədəf çox mühümdür şəxsi mənfəəyə görə müqavimət edərsən, dünyəvi mənfəəyə görə səni tez yıxarlar. Allah buyurur: "Kəma umirt", necə ki sənə əmr olunub o formada. Bu ayəninə əməli formada ikinci mərhələdə tətbiq etdilər və bu müqavimət öz nəticəsini həm texnologiya, həm tibb sahəsində, qədim mədəniyyətdən də qaynaqlanaraq, həm yavaş-yavaş artıq media sahəsində və bir çox əsas sektorlarda siyasi və iqtisadi baxımdan özünü göstərməyə başladı ki, bu gün artıq məlumdur. Xüsusən hərbi və kəşf kəşfiyyat texnologiyası İran İslam Respublikasında. Bu biz cənab Ərdoğamdan danışdıq. Ona görə biz Ərdoğandan danışırdıq ki, bax ideoloji savaşdır. Həq və batil. Fələstin bu məsələni göstərdi. Bunun ortalığında dayanan artıq rüsvay olur. Mümkün deyil. Bu prinsip əsasında dayanmaq Erdogan və onun kimilərin dayanmasından tamamilə fərqlidir. O dayanmaq deyil. Məsələn məndən baxdım. Görürəm ki, Almaniyada deyəsən çıxış eliyib. Onlar Eurofighter bir deyəsən hərbi bir texnologiya bir sistem idi. Onu Almaniyadan güya təhvil almağa, Almaniya bunlara vermir. Bu da güya çıxır orda çıxış edir. Deyir, vermirsiniz, verməyin. Ayrı üreticilər var, ayrı istehsal edənlər var, onlardan alarız. Mediyada bunu elə həmin o mediaçı deyirdi -deyir, ya, sionistlərin əlində idi. Yad protokollar yazılmadan bu tərəfə daha qabarıq sürətdə. Mediyada görün ona görə deyirik, dədzal düzəldiblər, ehtiyatlı olun. Elə bunu elə formada cilvələndirir ki, sanki o 1 minut kimi böyük bir söz dedi və böyük bir iş gördü. Əslində baxsaq, mən indiyə qədər danışdığım sionist və imperialist qüvvələrin İstismarı deməkdir bu. Mədəni və modern formada. Bu cür liderlər və bunların əli ilə öz xalqlarını istismar edirlər. Bu əslində rüşvəhtlikdir bu çıxış. Bilirsiniz niyə? Bu deməkdir ki, cənab Erdoğan əziz Türkiyə xalqının illərdir iqtisadiyatını müxtəlif inflyasiyalar və müxtəlif iqtisadi uçurumlara aparmaqla biz halas алып, heç bunun səbəbi nə idi? Vaxt dedik. İmperialist qüvələrdən aslı vəziyyətdədir. Bu Erdoğan'ın çıxışı buna dəlalet edir. Əsli budur. İran İslam Cumhuriyyəti inqilab qurulanda düşmənlər niyə görə bax biz ondan da aşırıq. Niyə görə bunlara düşmənçilik etməyə başladılar? Ona görə ki, bunlar siyasi, iqtisadi, hərbi çəşviyat təhlücasızlığı Ümumiyyətlə ölkə formasında nə şərqi nə qərbi ideyoloji alarına əsaslanaraq müstəqil bir ideyoloji yanı dünyaya car çəkdilər. İran İslam Cumhuriyyəti bu inqilab demədici sən Amerika sən mənə kömək etməsəndə gedərəm Rusiyadan alaram. Rusiya sən mənə kömək etməsən gedərəm Çindən alaram. Bundan danışmadı. Dedi özümüz edərik. Və bunda bax. Amma Cənab Ərdoğanın çıxışı nədir? Verməsəndə gedərəm heç vermə gedərəm ayrısını alaram. Cuya amma media bunu necə verir? Baxın, media dalğaz. Media bunu əksinə böyüdücü və nəhəng formada təqdim edir xalqlara. Bax məsələ budur. İngilabın növbəti mərhələsində isə müstəqillik ruhiyyəsini başladılar yavaş-yavaş tədrici formada bölgə, məntəqə xalqlarına yaymağa və bunun da nəticəsi bu oldu ki, Fələst, bugünkü Fələstin müqaviməti özünü göstərdi. Müqavimət cəbhəsi formalaşdı və Fələstinin dəfələrlə qeyd etdiyimiz bu müqəddəs cihadın zəhurun kilidi və açarı olaraq bu gün nəyi təzahür etdirdi, nəyi qabartdı dünyada? Müqavimətin sadə xalqlarından yarandığını göstərdi. İslam Cumhuriyyəti İranın mərkəzliyini göstərdi və sada xalqların əslində fitrətən, dinindən, məzhebindən, rəncindən, dilindən və milliyyətindən asılı olmayaraq insanlıq məktəbi olan İslam və müqavimət zəfəsinin arxasında birləşdiyini və onları dəstəklədiyini göstərdi. Buna görə biz deyirik ki, bu zəhrun çilədidir. Baxın, bu gün sonda bu məsələ ilə bağlı baş verən 2 faktı nəzərinizə çatdırım. Bizlər son çıxışlarda intensiv şəkildə məxusən Rəhbərin və Həsən Nasrullahın 2 çıxışını təhlil edəndə verdiyimiz bir proqnozlardan biri də bu idi ki, çaresizlikdən və qorxaqlıqdan və prestijinin düşməsindən və bundan da yaranan təkcəbbüründən bu amillər əl-ələ verəcək sionistlər daha şiddətləndirəcək sadiq xalqı bombalamağı. Bunun da nəticəsində müqavimət daha intensivləşəcək, daha ağırlaşdıracaq, şiddətli həmələr edəcək və belini sındıracaq. Bunun nəticəsində onlar heyran qalacaq, daha da ağıllarını itirəcək. Daxili çəkişmələr, xarici ixtilaflar, uçurumlar daha çox alacaq. Bu zəlzələ onların sütunlarını sonunda aşağı gətirəcək. Və bu iki hadisə bir-birinə əvəz edəcək. Hər ikisi bir-birini belə deyək, e intensiv şəkildə qızışdıracaq. E, dünən <coughs> biz çıxışı yayına buraxandan sonra eləməm vaxtım sizlər də eşidib sizə yəqin ki, atəşkəs söhbəti. Bizim verdiyimiz proqnozlardan biri də budur. Deyirdik ki, iki ehtimal var, hər ikisi güclüdür və hər iki halda sionist və Amerika imperiyalizmi məğlubdur təlavü olunmayacaq zərbə alıblar. Həm iqtisadi, həm hərbi, həm çeşviyyət baxımından. Təlavü olunmayacaq. İndi 7 dənə bənd var idi. Mən bu bəndləri demək istəmirəm, bugünkü müqavimətin nəticəsini və bunların media və iqtisadi embarqo və blokadalarının necə də daha qabarıq formada sındırıldığını demək istəyirəm. Bunlar atəşkəs və atəşkəsin 7 maddəsi səhv eləmirəmsə var e, ki, hələ bunun söhbəti gedir. Hələ tam e, müvafiqət edə bilər bir-birilə. Və bunu biz bunu da qeyd etmişdik proqnozlar arasındakı, eee, ikisi tərəfin də şərtləri var və heç birinin şərtləri bir-birini qanuə etməz. Buradakı şərtlərin, e, mən şərtlərinə baxdım, e, müqavimətin qoyduğu, həməsinin qoyduğu bu şərtlərə, bunların bir neçəsi var ki, əgər hətta sionistlər müəyyən adlar qoyub qəbul etsə də, bu şərtlərə əsasən həm rohi, həm fiziki baxımdan böyük bir fiyaskodur sionistlərə ki, məxсусən də bu torpağa yatışandan sonra, əgər müvəqqəti belə atəşkəs olsa, dediyimiz ixtilaflar və uçurumlar çox şiddətlənəcək və daha böyük fiyasko gözləyir sionistləri daxildən və xaricdən. Amma növbətə xəbərnə oldu, mən indi bu xəbəri aldım ki, bəli, hələ atəşkəs icra olunmamışdan ki, qərardır deyəsən, yaxın günlərdə istəyirlər zahirən icra etsinlər, amma e, sionistlərin e, sadə xalqa olan bombardumanı daha da intensivləşəcək. Bunun bir sıra təhlilləri və səbəbləri ola bilər ki, buna toxunmuram. İki şeyə işarə vurmaq istəyirəm. 1. E, i̇ndiyə qədər nadirdir. Dirdi, bunlar həm qorxaqdır, həm də özlərindən media vasitəsilə xalqın gözündə illərdir bir şir düzəltmişdilər, bir böyük bir nəhəng düzəltmişdilər. Bu prestijləri çox pis şəkildə sındı. Cəshədvət hərbi baxımından məxsusdur. İndi baxın, təkaəbbürlü bir adam ən zəyif bilinən qoldan, bir kəsəndən, bir şilləyir ki, nokaut olur. Gecəllənə, gecəllənə ayağ üstə qalır. Bu nə deməyidir? Həm də qorxaqdılar, yəni özünü hecamon kimi göstərmişdi. Bunların iç üzü açıldı deyə, qorxaqlıqları da və bundan doğan çaresizlikləri və çaresizlikdən doğan sadə xalqa, belə deyək, Xalvat küçəsinin lotusu olaraq özünü göstərmələri və onları bombarduman etmələri. Bunları nəzərə alsaq, bunların intensivləşməsi e, gözlənilən idi və biz bu proqnozu vermişdik ki, bunlar əgər sülhü dünya gözündə müvəqqəti də olsa atəşkəs qəbul etmək istəsələr, bir görüntü yaratmalıdırlar. Həm dünya xalqlarına, həm öz daxili auditoriyalarına oynasınlar ki, desinlər baxın sizin sizdə sizin hələk olanlarınızın öz xalqına desinlər. Sizin əsirlərinizin intiqamını şiddətli biz şəkildə aldıq və dünya xalqlarına da bunu mediada əccal vasitəsilə göstərsinlər ki, bəli, biz üstün idik, bunları o qədər sıxışdırdıq ki, bunlar məcbur oldu atəşkəsə. Amma biz bu proqnozda söz vermişdik axı. Yenə də deyirik, bunun cavabı Hizbullahın daha da və digər müqavimət qollarının, məxusən Yəmənin bunların belini daha da sındırmasına gətirib çıxaracaq ki, gələn xəbərlər arasında bunlar da az deyil. Digər tərəfdən bəziləri də ehtimal verirlər ki, bundan da danışmışdıq biz əvvəllər ki, bəli, Amerika, Amerika goymur bu, Amerika sərf etmir. Müəyyən qədər buna da inanmaq olar və bu barədə gələcək təhlillərimizdə danışacağıq və sonda əziz uca məqamlı rəhbərimizin Dünən ya bu gün İranın medal qazanan idmançıları ilə görüşündə elə bu məsələ bağ bu məsələ ilə bağlı çox muhim kə kəlamını demək istəyirəm və bunu da sizin Allah'a tapşıracağam. Biri budur ki, rəhbərimiz siyonistləri psixoloji baxımdan, məxusən bu atəşkəs məsələlərinin yayıldığı dövrdə bu söhbətlərin daha da sındırdı yenidə onların prestijinin heçcür qayda bilməyəcəyini təkid etdi və onların bugünkü halını e, bir şeyə bənzətdi. Çün idmançılarla danışırdı, idman dilində bir misal vurdu ki, təsəvvür edin, iki komanda oynayır, bir tərəf, o biri tərəfə qalıb gəlir. O biri tərəf və onun tərəfdarları, o biri komanda və onun tərəfdarları rəqibi meydanda udabilmədiklərinə görə, qələbət qazana bilmədiklərinə görə Bu rəqibin tərəfdarlarına e, təcavüz edirlər və onlara hücum aparırlar. Yenə də təkidlə qeyd edirik ki, hər halda düşmən zəfəsinin yaxın gələcəyinin çox-çox qaranlıq göründüyünü demək olar. Hər halda e, fiyaskosu daha da ağırlaşacaq saat və dəqiqə ilə ölçün bunu. Hassaslaşan hadisələrin fonunda zohura hazır olmaq lazımdır. Sizləri Allahə emanət edirəm.